Ermənistan hərbiçiləri döyüş zonasında olmayan yaşayış məntəqələrimizə artilleriya ateşi açıb, düşmən ballistik raketlərdən istifadə edərək qırğınlar törədib. Hazırda araşdırmalar aparılır və bu proses başa çatandan sonra faktlar toplanaraq beynəlxalq məhkəmələrə göndəriləcək. Bu barədə Azərbaycanda olan xarici ölkə səfirləri və diplomatik korpus nümayəndələri ilə görüşdə insan haqları üzrə beynəlxalq standartların implementasiyası üzrə işçi qrupun rəhbəri Kamil Səlimov bildirib, qurumun rəsmisi qeyd edib ki, ilkin araşdırmalara görə Ermənistandakı ballistik raketlərin kodu baş nazir Nikol Paşinyanda olub. Həmin o strateji silahların istifadəsini dövlət rəhbərliyinin icazəsi ilə aparılır. 260 kilometr, 230 kilometr, 275 kilometr orta hesabla onların məsafəsini gedirir. Bütün dünyanın indi hal-hazırda siyasi danışıqlar gedir ki, ballistik raketlər 500 kilometrə qədər Avropada yerləşdirilməsin. Amma bu götürüb o boyda balaca Azərbaycan yerində götürüb bunları istifadə edib. Bu artıq həqiqətən bu böyük bir cinayətdir. Buna görə də bütün iştirakçılar cinayət məsuliyyətinə cəlb olunmalıdırlar.